toprakları bayrak yapan üstündeki kandır kan. Toprak eğer uğrunda ölen varsa vatan vatan. Döyüşməyə, vuruşmağa can atırdı. Deyirdi, torpaqlarımızı alaq, öz rayonumuzu alaq, Cəbrayıl rayonunun Qumlaq kəndindən. Mənim oğlum uşaq olsa da, 20 yaş olsa da, oğlum fəxr edirdi ki, mən öz rayon Cəbrayıl rayonundanam. O torpağım ama deyirdi ki, özüm alacağım, heç kim almayacaq. O özüm gedib öz torpağımızda vuruşub torpağımızı özümüz alacaq. Elə də elədi. Cəbrayıl istiqamətində, Zəngilan Qubatlı, Laçın istiqamətində döyüşlərin hamısında iştirak edib. Nə vaxt onunla əlaqəm olubsa, həmişə fəxrlə o mənə deyirdi ki, narahat olma, hər şey yaxşıdır, hər şey əladır, vətən bizimdir, torpaq bizimdir, axıra qədər, axır qarşına qədər alacaq. Son istəyi onun oydu ki, mənə dedi ki, heç vaxtı narahat olma. Bayrağı özüm sancıb, sonuncu bayrağı özüm sancıb geri qayıdacaq. O oktyabr ayının 6-sı müharibə başlayanda bizə zəng elədi gülə-gülə. Dedim, dədə nədir? Dedi ki, bacı, biz bilirsən hardayıq. Dedim, harda? Dedi, 014-də. Gülə-gülə, həmişə Cəbrayılımızı öz nömrəsi ilə deyərdi. Dedim, qardaş, 014 haradır? Dedim, bəlkə Gəncədə hansısa bir maşında mı gəlir? Dedi ki, bacı, 014 bizim ata vətənimizdir. Mən Cəbrayıl deyəm. Azad etmişəm. O qədər sevindi, o qədər qürur duyaraq ki, bəs atama deyilən ki, atamdan qabaq mən getmişəm, o torpaqları azad eləmişəm. İnşallah başqa rayonlarımızı azad eləyəcəyik, başqa kəndlərimizi azad eləyəcəyik və biz hamımız sağ-salamat evimizə dönəcəyik. Fəxr eləyirdi həmişə özü ki, yəni bütün torpaqlarımız uğrunda gedən döyüşlərdə iştirak eləsin və torpaqlarımızı düşmən tapdağından geri qaytarsın. O həmişə irəli getməyə fəxr edib, öz arzusu olub, hərbidə qalıb işləməyə, ondan sonra dövlətimizə qulluq eləməyə, həmişə onun özünün arzusu olubdur. Mən dedi, şəhid olacağım, başqası şəhid olmalıdır ki, bizim torpaqlarımız işğaldan azad olunsun. Noyabr ayının 3-ü bizə xəbər gəldi ki, bəs Süleymanov əyib. Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Bir Cəbrayıllı olaraq fəxr edirəm ki, torpaqlarımız işğal altında qalmadı. Onlar yeganə tarix yazan şəhidlərimiz oldu. Onlarla fəxr edirəm, onların qarşısında baş əyirəm.